Realdasız. Dekabrın 21-dən etibarən Kənd Təsərrüfatı Nazirliyinin tərkibindəki Agrar Tədarik və Təchizat Açıq Səhəmdar Cəmiyyəti tərəfindən bayram münasibəti ilə kənddən şəhərə qış yarmarkasına start verilibdir. Artıq fermerlər öz məhsullarını burada təqdim edirlər. Biz indi onlardan birinə yaxınlaşacağıq. Görək ki, müştərilərinə nə təklif edir. Salam. Salam xanım. Özünüzü təqdim edin. İmanova Zemfra Temür kızı. Zemfra xanım, nə təklif edirsiniz müştərilərə? Mən yaxşı təfliy edirəm ki, yaxşı bal verirəm. Mən təmiz balım var, arçıyam özüm. Orada olanda da təbii turşulardır, alınçadır, nə bilim. Təbii turşulardan yarpaqdır, hər şey hazırlayıb gətirmişəm. Çiçəklərdən yığıb gətirmişəm, cəmaat üçün malicəvi. Dari, nə sualınız var, cavab? Yəni, keyfiyyətinə, belə deyək, təminat verirsiniz? Keyfiyyətinə təminat verirəm, hə. Keyfiyyətli mallar gətirmişəm. Cəmaat üçün malicəvi çiçəklərdir, ondan otlardır, hər şey gətirmişəm. Alıcılardan razısınız? Alıcılardan da razıyam. Çox sağ olsunlar, yaxşı gəlirlər, yaxşı da alıcı var. Çox sağ olsun. Buraya təşkil edənlər çox sağ olsun. Allah razı olsun. Razıyam onlardan. Çox sağ olun, bazar olsun. İndi biz ağartı məhsullarının olduğu bir yerə yaxınlaşacağıq. Görək, onlar müştərilərə nə təqdim edirlər, nə təklif edirlər. Çünki bilirsiniz ki, ağartı məhsulları ən çox tələbat olunan bir məhsullardır. Salam. Salam əleyküm, xoş gəlin. Özünüzü təqdim edin. Abbasov Ürdün Səngiloğlu, Dəşkən rayonundan gəlmişəm. Nə təklif edirsiniz? Bəli. Müştərilərə nə təklif edirsiniz? Müştərilərə nətər lazımdır, ucuz var. Kənd Təsərrüfat Nazirliyinə minnətdaram ki, bizə şərait yaradıb, öz məhsullarımızı gətirib burada sata bilirik. 5 manata pendirlər satırıq, qoyun pendirini 8 manata satırıq, motal pendirini 12 manata satırıq, yağı 12 manata satırıq, ərimişini 15 manata satırıq, kənd çolpalarını 5 manata satırıq ədədlə. Sağ olsunlar, yaxşı bizə şərait yaradıblar. Hər zaman belə iştirak edirsiniz, Kənd Təsərrüfatı Nazirliyinə? Mən yarmarkadan yarmarkaya iştirak edirəm, müraciət edirəm, mənə icazə verirlər, deyirlər, buyurun, gəlin, mən də gəlirəm. İndi bu ildə müraciət eləmişdim, dedilər, gəl, mən də məhsullarımı yığdım, gətirdim, indi burada satıram. Çox sağ olun, bazar olsun. Biz indi Kənd Təsərrüfatı Nazirliyinin mətbuat katibi Vüqar Hüseynova yaxınlaşacaq. Bir neçə sualımız olacaq. Təbii ki, xoş gördük, Vüqar. Xoş gördük, Sınar xanım. Vüqar müəllim, ümumiyyətlə, bugünkü yarmarkada nə qədər fermer iştirak edir? Bir də ümumiyyətlə, bu yarmarkalar, belə deyək, hansı ərazilərdə quraşdır? Sınar xanım, ümumilikdə ayın 20-dən 10 gün ərzində, 21-dən bu yana 34 rayondan 113 fermer hər 3 yarmarkamızda iştirak edir. Yarmarka bir Binəqədi rayon ərazisindədir, İnqilab Kino Teatrının yanında, bir burada Gənclik metrosunun çıxışında, bir də Xırdalanda, Heydər Əliyev prospektində. 113 fermer qeydiyyatdan keçmişdir və onların həm məhsullarının gətirilməsi, həm də bilirsiniz ki, xüsusi karantin rejimi tətbiq olunur. Onların adlarının portala daxil edilərək Bakıya gəlməsi üçün Aqrar Tədarik Təhsilat tərəfindən müvafiq icazələr alınmışdır. Və hazırda yarmarkanın son günləridir. Sabahlar yarmarkanın axırıncı iş günü olacaq. Kifayət qədər məhsul gətirilibdir və hətta artıq fermerlərimizdən bir hissəsi məhsulunu sataraq geri də qayıdıbdır. Satış həcmi çox yüksəkdir. Fermerlərdən biz burada gündəlik monitoring aparırıq. Bizim Aqrar Tədarik Təhsilatının işçiləri həm qiymətləri nəzarət baxımından, həm təbii ki, sosial məsafə karantin rejimi qaydalarına riayət olunması baxımından gündəlik monitorinqlər aparılır. Satış həcmi çox yaxşıdır. Niyə yaxşıdır? Yaradılan şəraiti, həm əhalinin sıx olduğu yer və bir də təbii ki, biz fermerlərin həm nəqliyyat xərclərini biz qarşılamışıq. Məhsulların gətirilməsi üçün artıq bunlar bir xərc çəkmirlər. İkincisi, buradakı gördüyünüz hər bir xidmət, piştaxtalar olsun, tərəzilər olsun, digər ki, bunlar pulsuz şəkildə verilir. Bu da təbii ki, qiymətlərə təsir göstərir. Və nəticə etibarilə qarşımıza qoyduğumuz məqsədə nail olmuşuq. Bir, fermerlərə alternativ satış kanalı yarada bilmişik. İkincisi də bayram ərəfəsində təbii orqanik kənd təsərrüfatı məhsullarının gətirilərə çıxarılması məsələsini həll etmişik. Bazar və ən əsası alıcılar üçün bir alternativ təşkil eləmişik və satış həcmi də göstərir ki, alıcılar da çox yüksək dəyərləndiriblər. Kifayət qədər satış həcmi bizim proqnozların üstündədir. Fermerlər də yəqin ki, danışdıracaqsınız və yaxud danışdırıbsınız. Hər kəs də razıdır. Alan razı, satan razı və sabah da yarmarka başa çatır və fürsətdən istifadə edib müraciət edirik ki, yarmarkadan əgər məhsul almaq istəyənlər varsa, sabah axşam saat 7 radələrinə qədər gəlib yarmarkadan istədikləri məhsulu münasib qiymətə ala bilərlər.
Çok sağ olun, teşekkür ederim. Beləliklə biz bugün sizə yarmarkadan təsiratlarımızı çatdırdıq. Qeyd etdiyi kimi bayaq Vüqar müəllimində sabahları yarmarkanın son günüdür. İstədiyiniz hər bir şeyi, yəni bayram bazarlığını gəlib bu yarmarkada münasib qiymətə edə bilərsiniz.